Öpürəm. Hamınızı bağrıma basıram. Özünüzdən muğayat olun. Balalarımıza yaxşı baxın. Sizə tapşırıram. Mənim Hüseyn oğlum həmişə mənimlə fəxr etsin. Çünki onun atası qəhrəman olacaq. Sentyabrın 27-si yazılan bu sözlər Kapitan Əsəd Həsənovun şəhidlik zirvəsinə ucalmazdan 4 gün öncəki vəsiyyət ismarıcıdır. Məğrur hərbiçi uca məqama yüksəlməklə tək oğlunun deyil, bütün Azərbaycanın qəhrəmanı oldu. Anası Mələk xanım deyir ki, müharibədən 10 gün əvvəl övladının ad günündə iştirak edib, 20-si isə yenidən vəsvəsinin başına dönüb. Ayın biri günü şəhid olduğu günü. Səhər saat 5 idi, yatmamışdım. Zəng elədi, dedim, mama yatmırsan, dedim, yox, mama qurban, mən neçə gündür yatmıram ki. Hamısını bir-bir soruşdu, övladlarını, həyat yoldaşını, bacısını, uşaqlarını. Bir-bir soruşdu, elə bil ki, aram-aram. Baxırdım, neyəsə səsində, kövrəklik var. Dedim, ana qurban, hamımız yaxşıyıq, tək sənə nə yaranıq? Allah qorusun hamını, bala, hamımız, bütün yoldaşların, sağ-salamat, öz övladlarınızın üstünə qaydasız. Dedi, amin inşallah. Dedi, söndürdü. Elə o sönən telefonu ömürlü susdu. Ölümündən iki gün qabaq, o hər zaman sinəsində vətəni o qədər sevirdi ki, hər zaman sinəsində bayraq gəzdirdi. Bizim bayrağımız hər zaman onun sinəsində idi. Bayrağı sinəsindən çıxardıb, operator yoldaşına verib ki, bunu Şuşaya taxarsan. O da deyib ki, niyə sən özün taxmırsan? Deyib, ya qismət. Qərarca... O divizyon komandiri ona hərbi paltar gətirib, təzə paltar. Onu geyini bəyninə deyib, mənim şəklimi çək. Divizyon komandirindən möhkəm dostluğu var idi həm də. Bu mənim axırıncı şəklimdir. Deyib, niyə belə deyirsən? Deyib, mən bilirəm ki, şəhid olacaq. Peşəkar zabit, artilleriyada qərargah rəisi olan Əsəd, Ağdam istiqamətində gedən döyüşlərdə düşmənin 3 batareyasını, 5 zenit qurğusunu məhv edib. Döyüş yoldaşları onu dəqiq və sərrast atışına görə topun snayperçisi adlandırıb. Şəhid hərbiçi döyüş zamanı düşmənin min atan batareyası tərəfindən vurulub. Nasıl o qədər güclə təxəyyülə malik bir insan idi, o qədər savadlı bir insan idi, o qədər koordinatı, o qədər dürüst, belə düzgün cızırdı ki, yəni onu həsəd aparırdılar. 4 metrinə gəlmişik, özüm baxdım. Orada çox ağır yaralar, ölümcül yaralar sifət hissəsindən. Divizyon komandarı deyir ki, xətt keçinə göstərdi, 20 santı başını əysədi, cəlb onu tutmazdı. Amma o elə bil ki, Erməniyə tərəf baxıb, koordinat verib. Koordinat verdiyi əlindəki o mikrofona da gəlib, cəlbə girib. Bax, bu cür döyüşübdü. Zəng gəldi, onu da gördüm, möhkəm bir qışqırıq qapı ağzında çıxdım. Elə də o səs, Allah heç bir kəsə göstərməsin elə bir xəbəri. Bacısı, yoldaşı, uşaqlar, mama Əsəd yoxdur. Dedim, necə yəni yoxdur? Dedim, mama Əsəd şəhid olun. İmişlinin Şahverdili kəndindən olan 32 yaşlı şəhid kapitan indi həm ailəsinin, həm də Azərbaycanın qürur yeridir. Hər bir valideyn üçün çox ağırdır. Amma gözümüzün qabağına gətirəndə ki, Xocalı hadisələrini, başımıza gələn bu müsibətləri, vallahi özümə də hayfım gəlmir. Nəinki övladıma, həqiqət budur. Nə qədər övlad etkisi ağır olsa da biz başımızı dik tutmalıyıq. Bizim balalarımız, kimi balalarımız qan tökülməsəydi, olmasa da ordumuz belə güclü. Bugün qələbə sevincini heç kim yaşamazdı. Prezidentimizi də təbrik edirəm, xalqımızı da təbrik edirəm. Allah hamımıza səbir versin, böyük itkidir. Düzdür, mən qardaş itirdim, amma torpağımı qazandım. Yəni, mən bundan çox fəxr eləyirəm. Sadəcə bir dənə məyusam ki, mən Əsədimi görməyəcəm. Yəni, Allah mənə nə qədər ömür veribsə, yaşadığım o müddətcə Əsədimi görməyəcəm, dostumu görməyəcəm. Onun o gözəl cümlələrini, o gözəl sözlərini, gözəl qamətini, gözəl gülüşünü görməyəcəm. Balaları atasını görməyəcək, o ata sevgilisiylə böyüməyəcəklər. Amma müqəddəs torpaqda böyüyəcəklər. Əsgər forması qana bulananda bayraq, şəhid olanda vətən olur. Bu torpaqda böyüyən, yaşayan hər kəs isə həmin vətənə borçludur.